İndi isə istəyərdim ki, Livandan yeni görüntüləri təqdim edək. Yeni görüntülərdə də əks olunduğu kimi yenə də şəhər tüstüyə bürünüb. İsrail Livandakı Hizbullah obyektlərini hədəf almağa davam edəcəyini açıqlamışdı. Görünür, hələ də vəziyyət gərgin olaraq qalır. Və Fransa prezidentindən də Livana dəstək gəlib. O bildirib ki, Livanın suverenliyi və ərazi bütövlüyü BMT Təhlükəsizlik Şurasının 1701 saylı qətnaməsinə uyğun olaraq bərpa ediləcək və Fransanın Livanın maraqlarına uyğun hərəkət etmək niyyətində olduğunu bir daha diqqətə çatdırıb. İsraildən hərbi əməliyyatları mümkün qədər tez dayandırmağı tələb eləyib. Macron qeyd eləyib ki, artıq çox sayda mülki şəxsə zərər dəyib və bunun tez bir zamanda qarşısı alınmalıdır.